اللهم صل على محمد وآل محمد وعجل فرجهم. السلام عليك يا أبا عبد الله وعلى الأرواح التي حلت بفنائك. عليك مني سلام الله أبدا ما بقيت وبقي الليل والنهار. ولا جعله الله آخر الأهدي لزيارتكم. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. Bugün o gündü ma seva ağlar Hüseyin'e. Bugün o gündü ma seva ağlar Hüseyin'e. Ehl-i Beyt aşıkları şuur ile Ceddi Mustafa ağlar Hüseyin'e, Hüseyin'e. Ey vay oğul vay, ey vay oğul vay, seslenir ceddin cennette Zehra ağlar Hüseyin'e. Mena da şah-ı lafete ağlar Hüseyin'e. Ah pozdu bugün derdi musibet Müçteba'nı. Heyren nisanı Mustafa'nı Mürteza'nı. Öldürdüler tün hamisi Ali Eba'nı. Eller eller ne var Ali Eba, eyler ne var Ali Eba, ağlar Hüseyin'e, ağlar Hüseyin'e. Bugün o gündü alem ağlar Hüseyin'e, alem ağlar Hüseyin'e. Bugün hemen gündür ki şimri bir mürüvvet. Bugün hemen gündür ki şimri bir mürüvvet. Bir zulmedi bir dünyanı etti gargı mühnet. Eflakiyan töktü yüze eşki musibet. Ruhul Emin, Ruhul Emin, eyler ne var ağlar Hüseyin'e, ağlar Hüseyin'e. Bugün o gündü alem ağlar Hüseyin'e. Şuur ile Ceddi Mustafa ağlar Hüseyin'e. Zehra ağlar Hüseyin'e, Zehra ağlar. Menadan Şah-ı Lafeta, Şah-ı Lafeta ağlar Hüseyin'e, ağlar Hüseyin'e. Bugün pozuldu alemi imkan nizami. Öldürdü Şam ehli Hüseyin'i teşne kami, teşne kami. Çöllerde sergerdan gezen
əsrin imamiye, imamiye, başın atıb ol müqtada ağlar Hüseynə, ağlar Hüseynə, bugün alem ağlar, masəva Hüseynə, şuur ilə Cəddi Mustafa ağlar Hüseynə, ağlar Hüseynə. Bugün yetişti gusse o gam kainata, kainata, Şam ehli el taptı, Şam ehli el taptı, susuz eynil hayata, hayata, xəncər dəmində gözləri baxdı Fırat'a aşıklar, xəncər dəmində gözləri baxdı Fırat'a, bugün görən su mütləq ağlar Hüseynə, Hüseynə, ay aşıklar, bugün gündür alem ağlar Hüseynə, alem ağlar Hüseynə, şuur ilə Cəddi Mustafa ağlar Hüseynə, Hüseynə, bugün fəğan o nalə əflakə dayandı, dayandı aşıklar. Gəmi ateşlə qəlbi aləm, qəlbi yandı, qəlbi yandı. Peyğəmbər oğlu ləbi teşnə qana boyandı, qana boyandı. Bu qəmdə cümlə ənbiyalar ağlar Hüseynə, Hüseynə. Bugün o gündür aləm ağlar Hüseynə, aşura da aşıqlar. Bugün o gündür aləm ağlar Hüseynə, şuur ilə Cəddi Mustafa ağlar Hüseynə, Hüseynə. Bugün çəkildi aləm, bugün çəkildi aləmi balaya qara, bugün çəkildi aləmi balaya qara, Əflakiyan gəldi fəğan o ahuzarə, ahuzarə. Tökdü mələklər göz yaşı, yeksər üsanə, aşıqlər. Matəmzədə əhli səman ağlar Hüseynə, Hüseynə, Hüseynə. Bugün aşuradır aşıqlər. Bugün aşuradır, aləm ağlar Hüseynə, şuur ilə Cəddi Mustafa ağlar Hüseynə, teşnə Hüseynə. Ax, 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 bugün yanıb yasa Xəlil-i Nuhi Adəm, bugün yanıb ağlar bu yasa Xəlil-i Nuh Adəm, bugün həsari səbrevi yıxıbdı qəm, yıxıbdı qəm. Çərxi, çərxi çəharimdə edər İsa-yı dam edəm, İsa-yı dam edəm. Qan əşki çeşmin bərmələ ağlar Hüseynə, ağlar Hüseynə. Ay aşıqlar bugün aləm ağlar Hüseynə, Hüseynə. Şuur ilə Cəddi Mustafa ağlar Hüseynə. Ey vay oğul, vay oğul, səslə cənnətdə Zəhra, mənada Şah-ı Lafətə ağlar Hüseynə, Hüseynə.
Bugün ağlar alem Hüseyin'e, bugün yetim, bugün yetim su sözüde havaya çok gayem. Cennati edni eyleyimdir bezmi matem, bezmi matem. Huriyan cenneti hazreti sarayu Meryem, Meryem. Cümle salım başa kara ağlar Hüseyin'e, aşıklar bugün aşuradır. Aşura tesniye eder Zeyn'i bütün aşıklara, bütün kalbi kan olanlara. İmam-ı zamana tesniye eder Zeyn'i aşıklar, bugün alem, bugün o gündü, yerler, göyler ağlar Hüseyin'e. Bugün o gündü, alem ağlar Hüseyin'e. Şuur ile Ceddi Mustafa ağlar Hüseyin'e. Ey vay, ey vay, oğul vay. Sesler cennette Hazreti Zehra. Menada Şah ile Feta ağlar Hüseyin'e. Hüseyin'e. Aziz aşıklar. Labbeyki ya Hüseyin, labbeyki ya Hüseyin. Kaş bugün bu demde olayduk Kerbela'da, alayduk Hüseyin kanın, öleydük Kerbela'da. Tesliyet arz ediyoruz İmam-ı zamanın ağlar gözüne, aşıkların, mukavimetçilerin, vilayetin, İmam-ı zaman bayrağını elinde tutan vilayeti fəqihə, alimlerimize, müştehitlerimize, ulemalarımıza, fıqahalarımıza, halis ləbbeyk ya Hüseyin diyen Hüseyinçilerimize, dünyanın her yerinde aşıklara, zindanda gözü yaşlı ləbbeyk ya Hüseyin deyip aşuranı saxlayan ve zulme, zalıma, zulümkara karşı mukavimette olan cemi dünyada ehl-i beyt aşıklarına, hüseyinçilerine aşuradı aziz ve mühterem hüseyinçiler, yerler ağlar, göyler ağlar Hüseyin'e bugün. Peygamber ağlar Hüseyin'e, bugün Zehra ağlar Hüseyin'e, bugün Emir el-Mu'minin La feta illa Ali, la seyfe illa Zülfikar. Bugün aleme rahmet getiren Allah'ın merhametin bütün aleme getiren ve ma erselnake illa rahmeten lil alemin, bütün aleme rahmet olan, imam rahmeti olan, imamur rahme, merhamet rehber olan Hatemen Nebi sallallahu aleyhi ve aleyhi ve sellem peygamberimizin gül balasın, ehli beytin yanan çırağın, hidayet çırağın, nicat gəmisin bugün az gördüler Kərbəlada, tək gördüler Kərbəlada. Yüz minlərlə, yüz minlərlə zalim qoşunu, yüz minlərlə yazidlər, yüz minlərlə əli çomaqlılar, yüz minlərlə əli daşdılar, yüz minlərlə özün Yezidə bağlayanlar, yüz minlərlə Yezidən, zalimdən 5 dirhəm alıb cibinə daş qoyub Kərbəlaya gələnlər, yüz minlərlə ox atanlar, yüz minlərlə nize vuranlar, atlılar,
geldiler. Ağa Ebu Abdullah Hüseyin Aleyhisselam tek gördüler ağanı meydanda. Tarixin cinayetin törettiler. Tarixin vəhşətin, dəhşətin törettiler. Qətl-am elədilər Peyğəmbərimizin balalarını. Ey onları ki, büyünü bayram eləmişsiniz. Məgər sizin İslamın ətrindən xəbəriniz var. Gedin Qur'an-ı Kerim oxuyun. Allah Teala, siz münafiqləri ki, büyünləri bayram eləyirsiniz Peyğəmbərin bu müsibətinə, yerlər, göylər ağlayır. Sizin barı özə demişdi ki, buyurmuşdu ki, وَلَمَّا يَدْخُلُ الْاِيمَانُ فِي قُلُوبِهِمْ Siz deyin, bizim adımız müsəlmandır, zahirimiz müsəlmandır, iman, eşq. Allahın eşqi hələ sizin qəlbinizə daxil olmayıb. Siz nə bilirsiniz, İslam nədir? Siz zalimların sözü ilə dindən də çıxarsınız, əqidədən də çıxarsınız, etiqaddan da çıxarsınız və siz nə bilirsiniz, İslam nədir? İslam odur ki, bugün Ağa Əbu Abdullah Hüseyin əleyhissalam yar-ı ənsari ilə öz balaları ilə 6 aylıq əskər qundağı ilə, şəhid qundağı ilə, 6 aylıq əskəri ilə Əliyi Əsqəri ilə 25 yaşlı Əliyi Əkbəri ilə Əliyi Övsəti ilə qolları qələm olan Babul Həvaiz Əbul Vəzli Əbbas Ələmdar Kərbəli ilə cavan, nocavan Həzrəti Qasimi ilə Müslümin Rəşid nocavan balaları ilə Əbdullah ilə Ovnunla Cəfərlə 7 qardaşı ilə bacısı Zeynəblə Kərbəla səhrasında Ayaqların tikan dağdan rüqəyyəsi ilə ağa durdu bu zalimların müqabilində və bir anda olsa bu zalimlara baş əymədi və Kərbəla səhrasında bugün Sübh namazından sonra başladım mucize eləməyə. Ay zalimlar! Ay zalimlar ki, dünyanın vəzifəsinə görə dininizi əlinizdən verirsiniz, imanınızı əlinizdən verirsiniz, Şəxsiyyətinizi əlinizdən verirsiniz, etiqadınızı əlinizdən verirsiniz, zalimlar. Siz heç bilirsiniz hansı cinayət eləyirsiniz. Siz heç bilirsiniz kimi Siz heç bilirsiniz kimi təkləmişsiniz. Zalimlar, mən sizdən qorxmuram. Siz heç bilirsiniz mənim nə qədər qoşunum var bu Kərbəla meydanında. Bu gördüyünüzdən əlavə sizin görmədiyiniz ey kaş. O kör gözləriniz açılıydı. Görəydiniz kimlər gəlib mənim köməyimə. Ey kaş, görəydiniz,
Kör gözlerimiz açılıydı, göreydiz enbiyalar gelip. 124 bin peygamberin nuru gelip. Bugün Aşura günü. Ceddim Resulullah beni görür, beni gözlüyor. Allah Tebarece ve Teala behişte eline azatlık verip bugün. Gelin Kerbela sehrasına. Gelin bütün yerin göğün melaçeleri tökülün ona. O melaçeler, o enbiyalar, o peygamberci bir zekelme elin kaldırıp Allah'tan bir dua istese, bir nifrin istese, alem-i kainatın nizamı pozular, yer tike tike olar, öz ehlin udar. Gedin görün cinliler, melaikeler, görün Hüseyin ne vakit elin kaldırıp sizi kömeğe çağıracak, bir anda olsun ne bazı kömeğine telesmiyorsunuz, gelin. Ama bu Hüseyin kimdi? Bu Hüseyin kimdi böyle adı dillerde gezir? Ağa Ebu Abdullah Hüseyin Aleyhisselam alemi mat koydu bu günleri. Alemi mat koydu ve fakat bir de kelime dedi ki yandırdı zalimlerin ciğerin ve eşk verdi, mübarize verdi, mukavimet verdi Ehl-i Beyt aşıklarına muize eledi, eledi. Danıştı, danıştı ama haram yiyenler, harınlayanlar, karınlarını haramla dolduranlar eşitmediler imamın sözünü, tebil vurdular. Şey burçaldılar, tebil vurdular ki peygamberin balasının sözünü eşitmesinler. Birden aylarlar ve bugün hemen gündü ki aylanlar içerisinden o koşun başçılarının en büyüklerinden, en kahramanlarından biri bile diye, yani en kahramanı Hürr ibn Riyah, ey o polisler ki cemaati aşırıdan dağıtmışsınız, utanın, kızarın, hecalet çekin, ölün girin yere. Ölün girin yere, utanın bir nefer Yezid'in fasıkın sözüyle Amerika'nın, İsrail'in uşak kanına 70 ildi uşak kanına eli dirseğe kimi batan Siyonizmin Müslüman kanı içen Yahudilerin eliyle gelip Ehl-i Beyt mektebini dağıtırsınız, dağıtmak istersiniz. Gedin sökün o pagonuzu. Benim sesimi eşiden polis, ged sök o pagonuyu günleri. Tulla o pagonuyu, çıkardı o. Asker ve polis pagonuyu ki sen oyla halkın hizmetinde olmalıydın. Sen oyla eliyle, obayla, Selman Ehl-i Beyt aşıkların korumalıydın. Adama vazife verirler, adama pagon verirler ama adam gelir halkına, eline, obasına, vatanına. Hizmet eder siz Ehl-i Beyt. Ehl-i Beyt yığıncaklarım bugün eğer yakındırsınız, şehitlerimizi tezeden şehit eleyenler siz olasınız, onu bilin. Gelin çıkarın o paltarlarınızı, gelin ayağın boşasın. Bugün gelin çıkarın o
Elimize zalimin verdiği, elinize çomak verip cemaati kırmak istediğiniz o libası çıkarın, gedin hür olun, azad olun. Gedin esil Hüseyin'si olun, esil İslam memleketimizi, Ehl-i Beyt aşıklarımızı, vətənimizi sevən esil aşıklar olun ki, Ləbbeyk ya Hüseyin dediler, getdiler, koşuldular. Ağaları seyidi şühedaya ve bugün onlar xəcalətlə baxırlar sizə. Siz maaşınıza göre, acından öldüyünüzə göre gelip xalqa çomak kaldırırsınız. Bugün tövbe günüdür, sizin tövbe günüdür. Hürr ibn-i Riyah bugün geldi. İmamın balaların korkuzmuştu. 1000 nəfəri vardı, siz 2 nəfərsiniz, 5 nəfərsiniz. Binələ rayonda neçə polis var? 500, 100 nəfər. Amma Hürr ibn-i Riyahın 1000 nəfərdən çox qoşunu vardı. Özdə qəhrəman idi. Pəhləvan idi. Bugün Ağa İmam Hüseyin Aleyhisselam'ın sözünü eşitmeyenden sonra elə ki döyüş təbili vuruldu. Birinci, həmin polis, həmin general əynindən çıxartdı, söktü, töktü pagonların hər tərəfə. Ayaqqabılarını çıxartdı, ayaq yalın, başı açıq, kəfənlə. Geldi Ağa Ebu Abdullah Hüseyin Aleyhisselam'ın dergahına, geldi xeymiyə tərəf. Ağa Ebu Abdullah Hüseyin Aleyhisselam çıxmadı xeymədən, bilirdi Hürr ibn-i Riyah. Ağlaya ağlaya gəlir, ət tövbə Hüseyin. Məgər mən sənin balaları qorxudaram, ağa. Hürr'ün bəsirəti açıldı bugün Kərbəlada. Generalın bəsirəti açıldı. Söktü töktü əynində nə vardı. Attı o zalimin ona verdiyi medalları attı kənara. Ayaq yalın, qılıncını açdı boynundan. Kəfənin geydi dedi, ağa bağışda. Sən gəlib bugün Aşura mərasimində ağdırsan, ay zalim. Məgər sən ölməyəsən, sənin o günün olacaq. Sənin bir günün olacaq ki, əlin hər yerdən üzüləcək, yalvarasan. Allahın mərzuqudu şəfaat eləsin. Allahın mərzuqudu şəfaat eləsin. Yavm əl-vurud. O birinci dəhşət, vəhşət gecəsi hamı Hüseyni gecəcək. Və sən necə çağırasan Hüseyni? Ah, sənin tərbiyyəndə, sənin qanında, eşqində, məhəbbətində Hüseyn qanı var. Niyə görə tövbə eləmirsən? Ağa gəldi, Əli Əkbərin göndərdi. Hürr ibn-i Riyahın müqabilinə dedi, get bala. Bilirəm, o mənlə görüşməyəcək, o utanacaq. Getdi ilə, sən bağışladı səni. Getdi ilə, Hüseynin o qədər qoşunu var ki, bütün aləm, bütün yer, göy, torpaq, küləy, sayın Allahdan başqa bilməyən mələkələr, cinlilər, Ənbiyalar, övliyalar, cəddim Rəsulullah, hamı bu dəqiqə aləmi mənada durublar mənə desinlər ki, sən nə kölmək lazımdır sənə? Əgər siz məni qorxuda bilərsiniz, amma mən bu aşura günü gələcəyin hüseynçilərinə eşq verməkdən ötürü, gələcəyin hüseynçiləri, mübarizə və müqavimət əhli, zalimin zülmün müqabilində dayananlara eşq verib onlara Allaha bəndəçiliyin nə olmasın və eşq yolunda mübarizənin nə olmasın ispat elətdirməkdən ötürü mən Allahdan bugün kömək istəməyəcəm. Allah məni istəmir.
Bu tür şehit olum ki demesinler mucizeyle galip geldi. Demesinler sabah galip gelsen mucizeyle melakeler geldiler. Koy azat insanlar ayılsınlar, dirilsinler, ölü hayattan çıksınlar. Şehadet de nasip olsa Allah yolunda zulümle, zulümkarlıkla mübarizat parsınlar. Ve imam böyle bir söz buyurdu, feryat eledi ey zalimler. Dikkat edin. İmamın Kerbela sehrasında son sözlerinden biri, ey zalimler, özünüzü cehennem ateşine atmayın, ayılın. Eğer menden zalıma rey almak istiyorsunuz, menden zalimin zulmün təsdiq edib ona yaltaqlanmağımı istiyorsunuz, bu olabilmez. Qeyri mümkündür. Başımı da kessiniz, doğru sözle, sinemi oxlara nişan ile sözle, bütün kılıncınızı, bütün nizelerinizi benim kalbime taksosla, ben hiç vaxt zulme boyun eğmeyeceğim. Ben hiç vaxt zalimle barışmayacağım. Ben hiç vaxt Allah'ın, Kur'an'ın, Ceddim Resulullah'ın getirdiği dinden kenara çıkmayacağım ve təsdiq eləməyəcəm zalimin qüdrətin, zalimin hakimiyyətin, zalimin zülmün və onu bilin mübarizə meydanında əgər ləvləm yəkunli məlcəa və la məvə ləma bəyatü bi Yazid ibn-i Maviyyə məlun, əgər bu yeryüzündə mənə heç bir sığınacaq yeri olmasa ve heç kəs məni müdafiə eləməsə ve Allah'tan başka hamı mənim etrafımdan qaçsa da mən Yazid kimi zalimlarla, zülümkarlarla, fasiqlərlə, şərəbxorlarla, qumarbazlarla ki Maviyə də onun özü kimi bir adam idi, onun oğludur, mən beyət eləməyəcəm. Aşıqlar, Kərbəla bugün baş verdi. Aşura bugün baş verdi. Esselamu aleyke ya Ebu Abdillah ve alel ervahilleti hallet bi finaik. Aleyke minni selamullah ebeden ma begitu ve begiyel leylu ve nehar. Ve la cealahullahu ahirel ehdi minni li ziyaretikum. Esselamu alel Hüseyin ve ala Ali ibnil Hüseyin ve ala avladil Hüseyin ve ala ashabul Hüseyin ve cemiyen şühedâ ve rahmetullahi ve berekatuh. Lebbeyke ya Hüseyin, lebbeyke ya Hüseyin, lebbeyke ya Hüseyin.